nəzəri məlumata malik ki, həm burada görüşlər iştirak edirlər, görüşürlər insanlarımız. Bu məsələ ilə hər kəs öz çapında kifayət qədər bilgiyə malikdir və təcrübə malikdir. Amma təəssüflər olsun ki, 30 ilə yaxın müddətdə, son 25 ildə xüsusilə bu istiqamətdə, problemin həlli istiqamətində irəliləyiş yoxdur. Bir aldanış var, hamımızda aldatma var, Azərbaycan hakimiyyəti bizi aldatmaqla məşğuldur. Korrupsiya quruşanı bu ayrı məsələdir, bunlar tamam başqadır. Mövzumuz bugün Qarabağ forumudur deyə. Burada bizi ancaq aldatmaqla məşğuldur. Son aldatmalardan ən böyüsü çocuq mərcanlı məsələsidir və bizim gözümüzə kül üfürməkdir. Hər an davam edən və hər zaman yəni, sığortalanmadığımız bir əsgər ölümləri var. Yaxır vaxtlarda zabitlərimiz, daha yüksək rütbəli zabitlərimiz ölməkdədir. Və xüsusilə də məhv edilən 2016-cı ildə, aprel ayında məhv edilən bir batalyonumuz var, bir alayımız var, bir kəşfiyyat alayı var xüsusi olaraq. Çox önəmli məsələlər var. Bütün bunların heç birisinin nəticə çıxarmaq yoxdur, amma gündə bir cizcivari filmdə olduğu kimi böyük ordumuzdan, güclü ordumuzdan danışılır. Biz ordumuza heç bir şey edirik. Ordu bizim dövlətimizi, millətimizi təmsil edir. Amma bu cür danışılır və ərazi də işğal altındadır və işğalında azad olunur. Bu məsələləri müzakirə etmək üçün sizi dəvət elədik. Bir daha təşəkkür edirəm gəldiyinizə görə və bizim nəzərdə tutduğumuz layihə şəklində nəzərdə tutduqlarımız, tezislərimiz sizə paylanıldı. Əlavə düzəlişlərinizi deyəcəksiniz. İlk sözü vaxt almadan Əhməd bəyə verirəm. Sonra xahiş edirəm siz də yazılasınız. Sizə də arzulduğumu söyləyəm. Demək ki, məsələnin mahiyyəti təkcə bizdən və yaxud da bizdən tərəf müqabil olan, bizdən döyüşən, bizim torpaqlarımızın işğalını faktik onun adına yazılan Ermənistanla bağlı məsələdir. Bu yanda Rusiya ilə bağlı məsələdir və bu proseslərin içərisində Rusiya yer alır. Təbii ki, konfliktin həllini bu və ya digər şəkildə qismən Ermənistanın xeyrini həll etmək istəyənlər, diaspora fəaliyyətindən dolayı və s. bu tipli məsələlərdə Ermənistana daha yaxın mövqe ifadə edən dövlətlər var, hətta həmsədir dövlətlərin içərisində. Amma mahiyyət bundadır ki, bugün Ermənistan-Azərbaycan konfliktini həll etmək üçün ortada praktik, real bir mexanizm yoxdur. Rusiyanı durdurmaq üçün heç bir vasitə yoxdur. Bunu qərb dövlətləri də bilir. Durdurmaq mümkün olsaydı 8 avqust 2008-ci ildə Gürcüstan məsələsində Gürcüstanın yanında, Saakaşvilinin yanında olardılar bütövlükdə. Çünki Saakaşvili bütövlükdə hakimiyyəti ilə, hakimiyyətinin siyasi xətti ilə bir yerdə qərbin yanında idi. Qərb onu bütövlükdə dəstək edir. Hətta Abxaziyaya girdi də qoşunlar və s. Amma Rusiyanın müdaxiləsi nəticəsində geri də çəkildi, hətta çox ciddi problemlər yarandı. Tiflisin müəyyən kilometrliyinə qədər də Rusiya qoşunları irəlilədi və s. və s. Bugün də Azərbaycan və yaxud da digər terrordan və işğaldan əziyyət çəkən ölkələr də harada dayanmaqlarına asılı olmayaraq Rusiyanın regiondakı və dünyadakı yerindən asılı olaraq konfliktə baxış var. Və Ukraynanı 2014-cü ildən bu yana keçən 4 il ərzində Avropaya inteqrasiyasından tutmuş dəstək və s. Şərqi Ukrayna məsələsini mi həll edəcəkdir, yoxsa Qırım məsələsini? Bu məsələnin həlli ilə əlaqədar yaranmış uğurlu vəziyyətlərdən də istifadə edilir. Mən isə bilirəm ki, Türkiyə ilə Rusiya arasında konfliktin yarandığı bu dövr Qarabağ problemin həlli istiqamətində heç olmasa hansısa dəyişikliklərə nail olmaq, heç olmasa Güyan Birliyinin güclənməsi istiqamətində hər hansı adımlar atmaq üçün uğurlu bir dövrdür. Yəni bu tərəfdən Rusiya ilə Ukrayna arasında olan konflikt, Türkiyə ilə Rusiya arasında olan konflikt, Gürcüstanla Rusiya arasında olan konflikt, Moldova ilə Rusiya arasında olan konflikt imkan verirdi ki, Güyan Birliyinin güclənməsi istiqamətində hər hansı adımlar atılsın. Ancaq biz dəfələrlə bu məsələləri qaldırsaq, hətta bu qeyd etdiyim ölkələrin mövcud mətbuat orqanlarında da bu təbliğatın aparılmasını təşkil etsək də, Azərbaycan hakimiyyəti buna reaksiya vermədi yəni, və bu tarixi fürsətdən istifadə etmədi. Amma hakimiyyətin bu məsələləri qaldırmamasına görə biz yalnız hakimiyyətin nəsə edəcəyini gözləyib oturmalı deyilik, yəni öz tərəfimizdən təşəbbüskarlıq qaldırmalı. Biz Krım, Donetsk, Dnestriyana Respublika, Osetiya, Abxaziya, Dağlıq Qarabağ problemlərinin eyni problem olduğunu, mahiyyətinin eyni olduğunu daim deməliyik, təkrarlamalıyıq. Bunu həm Azərbaycan ictimai rəyində, həm beynəlxalq ictimai rəyində xüsusilə yeritməyə nail olmalıyıq. Yəni, bu istiqamətdə təbliğat aparmaqdır.
çok ciddi meselelerden biri temas katında baş veren hadiselerdi. Artık temas katı dövlət sərhədi kimi təqdim olunmağa başlayır və təmas xəttinin bir sıra sərhəd atributları ortaya çıxır. Azərbaycan hakimiyyəti sərhəd təmas xəttində sərhəd xəttinə aid olan deyək ki, kameraların quraşdırılmasına razılıq verir. Və kameraların quraşdırılması nəticəsi oldu ki, hatırlayırsınız bizim əskəri vəzifələrimiz təmas xəttindən irəli keçdikləri üçün. Məsələn, kameraların görüntüləri ilə müəyyənləşdirilərək məhv edildi, şəhid oldular. Ən böyük erməni lobbisi Fransadadır, 41-i də Fransadır. Üçüncü Amerikada okeanın o tarihindən bu tarihindən çox şey göstərmir. Ona görə də hepsi təşkil uzansın, Türkiyə daxil olsun, Qlobal ölkələrindən daxil olsun, Ukraynadan daxil olsun, hansındakı bu münaqişələr var. Amma bunu Azərbaycan hakimiyyəti özündə iradə tapıb imtina etməlidir. İmtina etməyənə qədər heç kəs bunu eləmir. Azərbaycan hakimiyyətinin Birləşmiş Millətlər Təşkilatının Təhlükəsiz Şurasında çıxışında fikir verdiyinizsə, dörd qətnamənin birinin adı çəkilmədi ki, daha bax bunlar icra olunacaq. İlah haqqında böyük qətnamə qəbul olundu, sabahları məsələlər həll olundu. Bu bir. İkinci, heç vaxt müharibəsiz sulh olmayacaq. Ermənistan qələbə çalıb, qələbə prinsipi yenidə öz fikirlərini dikdə edir Azərbaycana, deyir, qəbul edirsən, elə eləmirsən, eləmək. Görsünüz, sülmərəmli məsələlər, məsələ, nə təhlükəli ortamlara, kameralar qoruşdurulur, sabah ordu gələcək. Sanki Azərbaycanın dağlıq Qarabağ hissəsi Azərbaycanın ərazisi deyil, sərhədlər oradan başlanır. Ona görə də Azərbaycan hakimiyyətinin cəsarətsizliyi adım bardım bizim məlubiyyətimizə gətirir, çağırır. Mən 30 ildir demişəm, gündə deyəm, az Azərbaycan özündə bir cəsarət tapıb hərbə məzbəti yaraya başlayıb, 3-4 rayonu azad etsə, onda ermənilərlə və ermənilər pərəsli qurbələr nasıl olaraq arasında danışmaq bilməti dəyişiləcək. Onların diksiyası da dəyişəcək. Onlar bu evlər öz qələbə çalıqlar, qələbəmiz deyir budur. 5 rayonunu qətərlər mənim tanır. Amma 3-4 rayonu alınansa, sözsüz bütün müharibələr stol arasında qutarır. Onda Azərbaycan öz fikrini dikti edəcək. Mən də buna inanmıram ki, Azərbaycan bunu, bu fikirlərini hasvasa dikti edəcək. Nə qədər bu hakimiyyət, rüşvət, korrupsiya, qohumbazlıq, tayfabazlıq, insarçılıq siyasəti aparır, müharibədən və Qarabağın azadlığından söhbət gedə bilməyəcək. Hər gün boyu bir çocuk məriqanını yaradacaqlar. Rusiya bundan vaz keçən deyil. Necə ki, Rusiya öz imperiya ambisiyalarına imtina etməyib. Bunu biz bilməliyik və altından qalın xət çəkməliyik. Bu bir. İkincisi, bu məsələnin adını düz qoymaq lazımdır. Bu, Rusiyanın Azərbaycana qarşı aparıcı vəkalət müharibəsidir. Burada da onun vəkili Ermənistandır. Bu da Azərbaycan öz müstəqilliyini Rus imperiyasından elan elədiyini görə bədəl ödəyir, hesab ödəyir. Və bunu bilmək lazımdır və bu da Azərbaycanın milli azadlıq müharibəsi olmalıdır. Biz buna dəqiq bax qoymaq istəyiriz. Üçüncü məsələ, burada mən Gürcüstanla Azərbaycan cəmiyyətində tez-tez mübahisələr aparılır. O məsələyə toxunmaq istəyirəm ki, bax görürsünüz, Rusiya, Gürcüstan dediyiniz istiqamətdə getmək istədi Avropa Birliyinin NATO. Başına görə nə gəldi? Nə gəlib ki, Gürcüstanın başına? Birincisi, bütün dünya Gürcüstanın müstəqilliyi, ərazi bütövlüyü, suverenliyini, sərhəd toxunulmazlığını tanıyır. Azərbaycan ki, isə tanıyır. Bu həmsədirlər də başda olmalı. Bu bir. İkincisi, Gürcüstanda ancaq Ruslar haram tutublar. Abxaziyanın sərhədində durublar, Cənub Osetiyanın sərhədində. Çəkilə buran da Ruslar tutardı, Qarabağın sərhədində durardı. Ətraf 7 rayonda Azərbaycanda olardı. Bu iki. Fərq nədir? Yəni o Rus oranı tutsaydı, o 7 rayon heç olmasa 6-sı indi Azərbaycandayım. Çünki Rus duracaqda ehtiyacı yoxdur. Əlavə qüvvə, enerji sərf eləsin, o 6 rayonda əlavə saxlasın. Üçüncüsü, sabah Rusiya zəifləyəndə bütün dünya Gürcüstanın arxasındadır, demokratik dünya. Rusiya oradan çəkilən kimi o torpaqların hamısı Gürcüstanın suverenliyinə qaytarılacaq. Və bu da hüquqi sənədlərdə öz əksini tapıb. Məlumat üçün dəvət olunmayan yoxdur. Bəli. Hər kəs dəvət olunur. Yəni söhbət ondan gəlir ki, burada gedən danışıqların içərisində biz daim bu məsələni izlədiyimizə görə, məsələnin içərisində olduğumuza görə mən demək istəyirəm ki, bir çarəsizlik əhval-ruhiyyəsi görürəm mən. Yəni hakimiyyət dəyişməsə mümkün deyil. Hakimiyyət dəyişməyə də gücümüz çatmır. Hakimiyyət dəyişəndən sonra nəyəsə baxmaq olar, o əhval-ruhiyyəni biz qəbul eləmirik. Azərbaycanı yenə deyirəm, aparıcı siyasi qüvvələri, döyüş ruhunu saxlayan döyüşçülər burada cəmləşiblər.
və nə etmək, özümüz nə etmək edə bilərik, onu düşünməliyik biz. Əgər onun üzərində düşünsək, mən isə verəm ki, çox şey eləmək olar. Az qüvvə deyil bu. Az qüvvə deyil. Elə gözləyək ki, kimsə gələcək hakimiyyətə, biz də onun yanında bu məsələni həll edək, qara qurtarsın, o çıxış yolu deyil, özümüz elə bir kere arxanlaşdırırıq. Nə etmək mümkündür bu şəraitdə, onu fikir düşünməliyik biz. Əgər doğrudan da bizim əlaqımızda ciddi bir aramızda əlaqə bir yaranarsa, münasibət formalaşarsa, çox şeyi planlaşdırıb həyata keçirmək olar. Burada deyilir ki, Qarabağ məsələsini hərbi yolla həll eləyək, sülh yolla həll eləyək. Hamını düşündürür, hamı bunun üzərində hərə bir fəlsəfə ortaya qoyur. Biz bunu, məsəl üçün, mən sizə deyim ki, güçsüzlüyümüzlə bağlı deyirsiniz, Rusiya arxasında dayanırsınız və s. və ya rəxil, qutarmaq lazımdır bu əhvalı yerlə. Atatürk bütün dünya qarşı müharibəyə başladı. Amerikanın prezidenti məktub yazmışdı ki, sən bütün dünyanın gücünə qarşı müharibə edir, səni əzim məhv eləyərik. Atatürkün cavabını hamımız bilirsiniz. Və boşa düşürük dedi, siz bizi məhv eləyəcəksiniz, amma biz şərəblə ölmək yolunu tuturuq. Çıxdı, qaldı, qalib də gəldi. 1940-cı ildə Churchill, Almaniyanın İngiltərə münasibətləri yazınızda hər gecə London bombalanırdı. Alov içində idi, cəmaat boğazda yığılmışdı. Çemberdən başnazir idi, dedi, mənlik deyil bu müharibə. Churchill gəlsin, tərif edirəm, başnazir olsun. Birinci iclasda, Lordlar Palatasında özü hükümətini təqdim edirdi. Həmən bizim verdiyimiz sual, bizim cəmiyyətin düşündüyü sual ona verirlər ki, Lordlar, cənab başnazir, məsələn, hərb yolunu həll edirsə, yoxsa sülh yoluyla. Ablanlardan qutaraq, ölkə dağıldı, paytaxtımız dağıldı, gecə gündüz alov içərisindədir. Müharibə elmi. Bu iki ciltlik bir kitab yazıblar bu boyda, heç bizi bunu oxuyun. Baxın ki, müharibə nədir, onu necə aparmaq olar, qanunları nədən ibarət? Hala mənə gəlməkçisə xudacaq ya. Bəli, bir dəqiqə. Başımın altından qoyub yazsa. Bir dəqiqə, verdiyimiz təkliflərin hamısı qeyri elm olduğuna görə elm onu oxu. Verdiyin təkliflərin hamısı sənin. O elmə zidd olduğuna görə elm. Hansı elm, onu bir dəqiqə, onu yazmaq. Terminologiya. Elmin adını eşitməmişsiniz. Əlbəttə ki. Bilmək lazımdır ki, yüzdə məktəb var. Nəzəri olaraq, müharibəni necə aparmaq lazımdır, necə unutmaq lazımdır, taktika nədən ifadə, strategiya. Bu başqa, nəzəri. Bunu qoyuram qırağa. Qardaşım, bu Dağlıq Qarabağ məsələsi deyilsə, işğal olunur. Dağlıq Qarabağ nə vaxt idi? Son 200 ildə bizim nəzərimiz altında oldu, işğal olunur. Dağlıq Qarabağı biz azad edə bilmədik. Bu tərəflər azad oldu. Orada qaldı, Dağlıq Qarabağ faktiki orada qaldı. İkincisi, Arifə deyir ki, biz bunun Moldavya əmrinlərlə kimi münaqişələrlə bir yerdə baxmalıyıq. Qətiyyə bunu baxmaq olmaz, çünki oxşarlığı yox, orada. Qarabağ yanaşma adəti Minsk, bu bugün, ümumiyyətlə, yəni Qarabağa yanaşma tərzi bugün aktual deyil. Yəni bugün sübut olundu ki, düz qeyd olundu. Türkiyə bugün Afrindəki məsələləri, PYD, o PKK məsələlərini diplomatik danışıqlarla həll eləməyə çalışsaydı, hələ də danışırdı. Son ana qədər Amerika bəyanat verdi ki, mən sərhəd qoşunları yaradıram. Bunu imtina deyiləsi deyildi. Amma Türkiyənin ilk tankı sərhəddi keçən kimi PYD-nin arxasından qaçdı və bu dəqiqə orada onları belə pis sıxmasın, çaqqal kimi türk əskərləri qırırlar. Yəni biz Qarabağı azad eləməliyik. Təbii ki, paralel getməliyik. Paralel necə? Danışıqlarla paralel ordumuz da fəaliyyətini göstərməlidir. Yəni burada sözlər deyilir ki, biz gedək şəhid olaq və yaxud da torpaqlarının hamısını itirək. Gedək bu Qarabağ alıbsa, hamımız alıb bir Ermənistan bayrağı da Bakıda dalğalısı, yaşayaq da belə yaşayaq. Yəni heç bir, bugün istək o Sərdar bən qeyd elədiyi Fələstin məsələsi olsun, digər problemlər, bir nümunə yoxdur ki, sülh yolundan həll olunsun. Yəni, dünya tarixində mənə bir nümunə göstərir. Və söhbət burada Rusiyadan da getmir. Söhbət burada ancaq Türkiyə ilə strateji əməkdaşlıq və tərəfdaşlıqdan gedir. Və bugün əgər məsələnin aktuallığı, mən o fikrin tam əleyhinəyəm ki, bu bilmirəm haradan çıxıb, kimin icadıdır bu fikir ki, Türkiyə ilə Rusiya yaxınlaşanda Azərbaycana ziyan olub. Yaxşı, Amerika ilə Rusiya yaxınlaşanda xeyir olub. Amerika ilə Fransa ilə İngiltərə yaxınlaşanda xeyir olub Azərbaycana. Çox, yəni, çox. Bəy, bu Türkiyə gizli düşmənçilikdir. Yəni, bugün Erdoğan'a olan münasibəti Türkiyəyə göstərmək olmaz. Türkiyə bizim təbii strategimizdir. Şəxsi münasibətlərə görə deyirəm. Yəni, Türkiyə ilə Rusiyanın yaxınlaşması Qarabağ məsələsi. Qarabağ məsələsində yeni bir mərhələ açır. İkincisi, bu 20 yanvarda çox rəzalət bir hadisə baş verdi. Siyasi partilərə qarşı bu ziyarət vaxtı
Azərbaycan iqtidarında kimin konkret olaraq göstəriş verməsi barədə əlimizdə informasiya yoxdur. Ona görə ümumi onların siyasi mövqeyi kimi qəbul edirik. Orada bu ziyarət vaxtı siyasi partiyalara qarşı yönəlik. Saat 12-də bu KDCP, buradakı bu iştirak edən siyasi partiyalar, mən də orada iştirak edirdim. Oradan başladı. Sonra Müsavat Partiyasından sonra Konsepes Partiyası və digərlərinə qarşı müəyyən hərəkətlər oldu. Bunu pisləmək lazımdır. Çünki cəmiyyətdə bu cür əhval ruhiyyələr, bu cür addımları, hərəkətləri, iqtidarın heç də bu Qarabağ məsələsində ümumilli birliyin yaranması və milli iradənin ortalığa qoyulması, ümumilli müqavimətin demək, təşkil olunmasına xidmət eləmir. Əksinə bu elə bizim düşmənlərimizə və ermənilərə xidmət edir. Bu da özünü ümumi şəkildə də olsa, mən bunun konkret ümumiyyətlə tərəfdariyam olsun, ümumi şəkildə iqtidarın oradakı bir hərəkətinin istənilməsi və bunun təşəbbüskarlarının və icraçılarının da məsuliyyəti məsələsinin qoyulması ifadə olunur. Qarabağ məsələsinin mahiyyətini bildiyimiz kimi Baş Nazirimizdə, Daxil İşlər Nazirimizdə eləşir. Şükür Allah'a, millət vəkillərimiz olsun və bilirlər ki, biz Milli Savaşı 93-də qurulmuşuq. Yəni oradan başlaya biləcəksə, o mahiyyətdən başlaya biləcəksə, nə isə bir şeyin üzərinə gedəcək. Bu ixtiyarsız iqtidarın üzərinə nə gedirik ki? Burada yazmışıq ki, İlham Əliyev, ya kəndiri özünə, ya biz yaşayabiliriz olmaz. Bu adam, bu ixtiyarda olan adam deyil ha. İctimai, bəli, ictimai təzyiqin olması vacibdir o dərəcəyə kimi ki, müharibələri milli iradələr aparır, müharibələri iqtidarlar aparır. Hansı müharibə xalqsız olur? Bu xalqın xəbəri yoxsa o müharibənin üzərinə kim gedəcək? Ya saçlı. Məsələ oradadır. Və hər kəsin çox dəyəri araşdırmasının nəticəsi olaraq başa düşmək olur ki, bu hansı tərəfdən yapışsan türkə və müsəlmana qarşı olan bir təhlükədir. Və ona qarşı açılmış bir savaşdır. Bu ciddidir. Mən türkəm deyib, mən Allaha qəbul eləmirəm, güya bu ərəbin imiş. Bilin, məntiqsiz yanaşlı ilə. Orada bir projədir. Yox, yox, projə deyil. Bu resmələ məntiq deyil. Yəni, bunlarla bağlı kifaya qədər... Bu atlıqda bir türkələ görəyir. Hansın? Qəqədəcə sürdələmək üçün dolayıdır. Bu da tövbə. Bu da ayaq da, abi. Fəlsəfə elmini siz hamıdan yaxşı bilirsiniz. Hə, mən yəni dedim ki, Allah İranlı, Ərəbistanlı zatı deyil. Allah hamının. Ona görə mən isə bilirəm ki, biz ilk növbədə hakimiyyətin özünə də, ölkədən kənarda olanlara da bir təzyiq göstərməliyik. Əgər onun fikrinə razıyam ki, gəlib orada məskunlaşır, heç heç nə deməsin, gəlib məskunlaşacaq. Biz daim sərhədlərimizdə gərginlik saxlamalıyıq. Yəni, heç nə gücümüz çatmasa belə, geri belə bizim sərhədimizdə gərginlik olmalı. Daim gərginlik olmalı. Biz balaca bir qum dərəsini almağa bir cəhd eləməliyik. Biz sakitcə durmuşuq. Hakimiyyət sakit durub, ondan sonra cəmiyyət sakit durub, sərhədlərimizdə sakitlik var. Kim bizim günümüzü ağlayacaq? Heç kəs. Biz cəhd eləmirik, nəsə alaq. Biz istəmirik onu, cəhd eləmirik. Ona görə hesab edirəm, birinci, bu məsələni gündəmdə saxlamaq lazım və bu tədbiri davamlı eləmək lazımdır. Və bizim müxalifət tərəf də, mən hesab edirəm, daha radikal danışmalıdır yer gələndə, hətta öz üçünlüyündən də daha kəskin danışmalıdır. Kənarda da görsünlər ki, bunların içərisində nə isə də cəhd edən var, doğrudan müharibə eləmək istəyən var. Bir müharibəsiz də problemi həll eləmək mən hesab edəmək mümkündür. Yəni, bu, biz qan töküb torpaqlarımızı azad eləməliyik. Hakimiyyət məsələmizə də belədir ki, bizim ciddi problemimiz var. Bütün göstəricilərdə biz gerideyik. Biz bütün göstəricilərdə gerideyik, ona görə bu məsələdə uduruq. Ona görə hakimiyyətin özünə də bizə hakimiyyət dəyişməyə gücümüz çatmırsa, hakimiyyətin özünə də nəsə iş görmək üçün təsir eləməliyik. Sağ olun. Təşəkkür, sağ olun.